Sizə baxmadan bu qutunu məndən 1 manat almağa hazırsan? İçinə baxmadan 1 manat qarşılığında bu qutunu məndən almağa hazırsan? Hazıram. Davay. İçi boş da çıxa bilər, ha, xəbərin olsun. Olsun. Davay. 1 manat və qutu sənindir. Xeyirli olsun, can sağlığından. İçinə baxmaq istəyirsən bir yerdə açıb baxaq. Olar. Davay, getdik. Mən sənə kömək eləyəcəm. Sən qutunu çıxart, mən bunu tutum. Əsas budur, bunu cibimizə qoyaq. Davay, let's go. Mən əlimdə tutum, sən dart. Bunu deyəsən qəşəng bağlamışsınız. Güya belə eləyək, mən sənə çox yeri zibilləməyək. Belə eləyək, mən zibillərimi bunun içərisinə atam. Oh. İçində bir dənə t-shirt var, Gözəl. Ayaqlar. iki dənə də corab var. Qorxurdum 1 manat birdən batar, hə? Yox, qorxma. Yenə qabağa düşdü. Yaxşıdır, qabağa düşdü. Bu arada Instagramda bizi takip eləyirsən. Əgər Instagramda bizi takip eləyirsənsə, sənə ekstra 20% endirim eləyəcəyik X-Cross mağazasından. Instagrama bax. Bir dənə tez ona da baxaq. Aa, takip eləsəydin sənə ekstra endirim eləyəcəkdik mağazamızda. Amma yenə də əli boş qalmadı. Növbəti qutunun içərisinə nə qoyaq? Növbəti qutunun içərisinə sweatshirt i corab. Vəsə, razılaşdıq. Hələlik. Sağ olun.